Bugün Azərbaycanda bilik günü qeyd olunur. Muğan TV-nin xəbərinə görə, sentyabrın 15-dən ölkənin bütün təhsil müəssisələrində tədris başlayır. 2023-2024-cü tədris ilində orta məktəblərdə 1.612.294 şagird təhsil alacaq. Eyni zamanda 135.000 uşaq birinci sinifə gedəcək. 80.273 uşaq isə məktəbə hazırlıq qruplarında tədrisə cəlb olunacaq. Bundan başqa 114.484 uşaq məktəbə qədər təhsil müəssisəsinə gedəcək. Həmçinin Bakı şəhəri üzrə təhsil idarəsinin tabeliyində fəaliyyət göstərən ümumi təhsil müəssisələri üzrə ümumilikdə 481.131 şagird təhsil alacaq. Bakı şəhər təhsil idarəsinin tabeliyindəki ümumi təhsil məktəblərinin 1-ci sinifində 40.500, 9-cu sinifində 41.016, 10-cu sinifində 31.300, 11-ci sinifində 26.887, 12-ci sinifində 130 şagirdin təhsil alacağı proqnozlaşdırılır. Yeni tədris ilinin daha bir yeniliyi bütün məktəblərdə vahid məktəbli formasının tətbiqidir. Yeni tədris ilində ümumi təhsil müəssisələrində ilk dərs Heydər Əliyev Azərbaycanın xilaskarı və qurucusudur mövzusunda həsr olunacaq. Bundan başqa işğaldan azad olunan ərazilərimizdəki məktəblərdə yeni tədris ilində ilk zəng çalınacaq. Bura Zəngilan rayonu Ağalı kənd tam orta məktəbi, Tərtər rayonu Talış kənd tam orta məktəbi, Füzuli şəhər 1 nömrəli tam orta məktəb və Laçın şəhər 2 nömrəli tam orta məktəbə aiddir. Həmin məktəblərdə sentyabrın 15-də bilik günü ilə əlaqəli dərslər keçiriləcək. Qeyd edək ki, 2023-2024-cü tədris ili iyulun 14-də başa çatacaq. Röya Ağayeva, Cavid Əhmədov, Muğan TV.